Sabahınız xeyir olsun. Bakı vaxtı ilə saat 19-u göstərir. Azərbaycan Televiziyasının xəbərlər xidmətinin bu saata hazırladığı buraxılışı təqdim edirəm. Studiyada Əfsanə Mehdivad. Əvvəlcən ustalarla tanış olaq, daha sonra ətraflı məlumatları nəzərinizə çatdıracağıq. Ermənistan silahlı qüvvələri yenə təxribat törətdi. Bu dəfə Naxçıvan istiqamətində. Tütün ixracına tələbatın artdığı bir vaxtda Zaqatalada tütün istehsalı azaldı. Səbəb nədir? Qlobal iqlim dəyişikliyi Sarısu gölündən də yan keçmədi. Gölün suyu kəskin azaldı. Təfərrüatları birazdan. Sabahdan ölkə ərazisində hava şəraiti dəyişir. Güclü külək əsəcək. Ermənistan silahlı qüvvələrinin təxribat xəbəri ilə başlayırıq buraxılışımızı. Bu dəfə də Ermənistan tərəfin Naxçıvan istiqamətində təxribat törədib, gecə saat 00:15-dən 01:05-ədək Naxçıvan Muxtar Respublikasının Babək rayonunun yuxarı Buzqov yaşayış məntəqəsi istiqamətində yerləşən mövqələrimiz bir neçə dəfə atıcı silahlardan atəşə tutulub. Bölmələrimiz adekvat cavab tədbirləri görüb, məlumatı Müdafiə Nazirliyi yayıb. Ermənistanın qeyri-döyüş şəraitində dinc insanları hədəf alması yenilik deyil. Çox uzağa getmək, 44 günlük vətən müharibəsində tər-tər, bərdə kimi Gəncənin də dəfələrlə raket hücumuna məruz qalması bu sözlərin əyani göstəricisi idi. Yenə Gəncədən danışacağıq. Amma bu dəfə hədəf alınan Gəncədən yox, tolerant şəhərdən. Ölkəmizdə yaşam tərzində çevrilən tolerantlıq 100 illər boyu formalaşıb. Başqa xalqların və dinlərin nümayəndələri burada hər zaman hörmət görüb, özlərini cəmiyyətin bir üzvü kimi hiss ediblər. Dillərini, mədəniyyətlərini qoruyub, saxlayıb, hətta inkişaf da elətdiriblər. Məsələn, Gəncədəki Aleksandr Nevski Pravoslav Kilsəsi. Kilsə fəaliyyətə başlamasının 137 ilini qeyd edir. Bununla əlaqədar bugün xüsusi tədbir də keçirilib. Kilsənin tarixi və bugünü haqqında daha ətraflı hazırladığımız reportajdan biləcəyik. Bizans memarlıq üslubunda inşa olunan öz qeyri-adi interyeri ilə diqqət çəkən Aleksandr Nevski Rus Pravoslav kilsəsi artıq 137 ildir ki, öz mövcudluğunu qoruyub saxlamaqdadır. Qərb bölgəsində yaşayan pravoslavların yeganə ibadət ocağı sayılan məhz bu kilsə həm də ölkəmizdə bir tolerantlıq nümunəsidir. Aleksandr Nevski Pravoslav kilsəsi 1887-ci ildə inşa edilib. Sovet hakimiyyəti dövründə digər dini ocaqlar kimi bu kilsə də çətin günlərini yaşayıb, bir neçə dəfə bağlanıb. Azərbaycanın müstəqilliyi illərində isə kilsə öz müqəddəs missiyasını yerinə yetirir. Bakı yeparxiyasının tabeliyində olan bütün ibadət ocaqlarımızın qapıları bugün hər bir insanın üzünə açıqdır, istər xristiyanlar, istər müsəlmanlar. İstərsə də inanclara hörmətlə yanaşanlara, biz pravoslav xristiyanlar, burada yaşayanlar adından Azərbaycan xalqına öz minnətdarlığımızı bildiririk. Ölkəmizin qərb regionunda pravoslavların yeganə ibadət yeri olan Aleksandr Nevski Rus Pravoslav kilsəsində hər il milad, pasxa və digər dini bayramlar qeyd olunur. Bura gələn xristiyanlar öz dini ibadətlərini 100 illərdir ki, sərbəst və azad şəkildə icra edirlər. Gəncə şəhərində bu cür bir neçə kilsə var. Və kilsələrə biz daim hörmətlə yanaşmışıq. Biz başqa dinlərin nümayəndələrinə, başqa xalqlara baş tacı kimi bilmişik, qonağımız bilmişik, əziz bilmişik. Və bu günlərimdə bu kilsə ruslarla bizim dostluğumuzun əyan nümunəsidir. Kilsənin 137 illiyi münasibəti ilə də burada dini ayinlər icra edilib. Mən Moskvadan Gəncə şəhərinə qonaq gəlmişəm. Mənim anam da bu kilsənin xorunda iştirak edir. Mənim üçün çox xoş oldu ki, müsəlman şəhərində əsrlərdir ki, xristiyanların sərbəst ibadət etməsi üçün bu cür tarixi bir kilsə fəaliyyət göstərir. Burada dilindən və dinindən asılı olmayaraq, istənilən insanın ibadət etməsini, Allaha dua etməsini çox yüksək qiymətləndirirəm. Vaxtı ilə nənəm, bugün oğlum, bu kilsədə xaç suyuna salınıb. 137 illiyini qeyd edən Aleksandr Nevski Rus Pravoslav kilsəsi 2017-ci ildə təmir edilib. Yaxın vaxtlarda bu dini məbədin Azərbaycan hökumətinin maliyyə dəstəyi ilə əsaslı təmir olunması nəzərdə tutulur. Xaliq Qurbanlı, Rəşidə Zülfüqarova, Fuad Quliyev, Seymur Novruzov, ASTV Xəbər.
Şəki səhər tolerantlığını Azərbaycan Gürcüstan gənclərinin beynəlxalq yay düşərgəsi ilə dünyaya çatdırır. 5 günlük düşərgədə peşəkar təlimçilərin iştirakı ilə interaktiv seminarlar və masterklasslar təşkil olunur. Yay düşərgəsinin bir günündən xəbərimiz var. Azərbaycan və Gürcüstanın gəncləri bir arada. Şəkidə təşkil olunan yay düşərgəsində iki ölkədən 120 gənc iştirak edir. Əsas məqsəd qeyri-formal təhsil metodları ilə gənclərin beynəlxalq əməkdaşlığını gücləndirmək və mədəniyyətlər arası dialoqun inkişafına töhfə verməkdir. Bu müddət ərzində gənclərimiz müxtəlif sessiyalarda, müxtəlif təlimlərdə və digər fəaliyyətlərdə iştirak edəcəklər ki, bu fəaliyyət çərçivəsində effektiv komanda işi, effektiv ünsiyyət bacarıqları və bunun kimi bir sıra təlimlər və sessiyalar həyata keçiriləcək. Və biz inanırıq ki, bu təlimlər həqiqətən də bu gənclərin həyatında effektiv və müsbət yönümlü inkişafa təsir göstərəcək. Yay düşərgəsinin üçüncü günündə gənclər effektiv ünsiyyət və komanda işi mövzusunda təlimə qatıldılar. Öz emosiyalarını anlamaq, idarə etmək, effektiv kommunikasiya və idarə etmə vərdişlərinə yələndilər. Bu da onların şəxsi və peşəkar həyatlarında daha uğurlu və məhsuldar olmasına kömək edəcək. Beynəlxalq yay düşərgəsində iştirak etdiyim üçün çox xoşbəxtəm və qürur duyuram. Azərbaycana ilk dəfə gəlirəm. Çox gözəl ölkəniz var. Bu layihə Azərbaycan və Gürcüstan gənclərinin inkişafı, dostluq əlaqələrinin qurulması üçün çox yaxşı imkandır. Düşünürəm ki, belə düşərgələr tez-tez təşkil olunmalıdır. Azərbaycan və Gürcüstan gənclərinin beynəlxalq düşərgəsində iştirak edərək, burada gürcü dostlar tapmaq və onlarla mədəniyyət mübadiləsi etmək şansımız var. Bu kimi düşərgələrdə biz gənclər həm öz mədəniyyətimizi digər dövlətlərə tanış etmək, həmçinin də digər dövlətlərin mədəniyyətini öyrənmək şansı əldə edirik. Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyi ilə Gürcüstan Respublikasının Təhsil, Elm və Gənclər Nazirliyinin birgə təşkil etdikləri düşərgənin iştirakçıları Şəki Xan Sarayı və Karvansaray kimi dünya əhəmiyyətli tarixi və memarlıq abidələri ilə də tanış olub, onların haqqında məlumatlar əldə ediblər. Əli Səmədov, Rəşidə Zülfüqarova, İbrahim Mustafayev, Seymur Novruzov, ASTV Xəbər. Yenə Şəkidən danışacağıq, amma bu dəfə təsərrüfatından. Rayonun təsərrüfatlarında gələn ilin məhsulu üçün payızlıq dənlilərin səpinə hazırlıq işləri davam etdirilir. Cari mövsümdə rayonda 25 min hektarı buğda, 35 min hektarı arpa olmaqla 60 min hektar sahədə payızlıq dənlilərin səpini proqnozlaşdırılır. Yüksək məhsul əldə olunması üçünsə ən əsas faktor toxum və aqrotexniki qulluqdur. Şəkidə fermerlər yeni innovativ üsulla həm yüksək keyfiyyətli toxum əldə edir, həm də birbaşa sahələri dərmanlamış olurlar. Necə? Cavab süjetdə. Şəkidə səpin aparılacaq sahələrin 14.550 hektarı suvarılan, 45.450 hektarı isə dəmiyə torpaqlardır. Payızlıq dənlilərin səpini üçün 11.450 ton arpa və buğda toxumu tələb olunur. Hazırda rayonda fəaliyyət göstərən özəl taxıl toxumçuluq təsərrüfatında mövsümə ciddi hazırlıq işləri görülür. Toxumluq məqsədi ilə istehsal olunmuş taxıl təmizlənir, kondisiya çatdırılaraq dərmanlanır. Toxumların dərmanlanması nəinki onları torpaq infeksiyalarından mühafizə edir. Eyni zamanda vegetasiya müddətində əmələ gələn aerogen infeksiyalardan da qismən mühafizə edir. Toxumların müasir preparatlarla həm xəstəliklərə qarşı, həm zərərvericilərə qarşı dərmanlanması vegetasiya çiləmələrinin 4-5 dəfə azalmasına səbəb olur. Vegetasiya çiləmələrinin azalması da eyni zamanda fermirləri izafi xərclərdən qoruyur və eyni zamanda torpağın pestisid yükünün azalmasında əhəmiyyətli rol oynayır. Bununla da həm toxumlar keyfiyyətli hal alır, həm də əkin sahələri ilə birbaşa dərmanlanmış olur. Nəticədə isə müasir dərman preparatlarının rayonun iri fermer təsərrüfatlarında son illər geniş tətbiq olunmaqla yüksək bioloji effektliyi təmin edilir. Qeyd edək ki, bu ilki mövsümdə rayonda 57.221,1 hektar sahənin məhsulu biçilib, 151.564,6 ton taxıl istehsal olunub. Hər hektara görə orta məhsuldarlıq 26,5 sentner təşkil edib. Əli Səmədov, İbrahim Mustafayev, Rəşidə Zülfüqarova, ASTV Xəbər.
Zaqatalada isə 3 aydan çoxdur ki, tütün yığımı davam edir. Bu il yağış və dolu tütün sahələrinə kifayət qədər zərər vurub. Məhsuldarlıq 30-40% aşağı düşüb. Avqustun əvvəllərindən isə havalar yaxşılaşdığından tütün sahələrində də vəziyyət qismən dəyişib. Qəbul məntəqələrinə hər gün tonlarla məhsul gəlir. Qurudulur, çeşidlənir və ixrac edilir. Hava şəraiti yaz aylarında bizə biraz çətinlik yaratdı. Müəyyən yerlərimizə düzdür, su düşsə də, yenə də şükür Allaha, müəyyən yerlərimizdə məhsuldarlığımız yaxşıdır. Bir illərimdə 40 hektar yerdə tütün əkmişəm. Şükür, hər gündə 3 maşın tütün gətirirəm, hərdəsə bir 7-8 ton gətirirəm də. Zaqatala rayonunun tütün qəbulu məntəqələri gücləndirilmiş rejimdə çalışırlar. İyun ayından rayonda tütün yığımı davam edir. Sahələrdə də hələ xeyli məhsul var. Hər gün günə 20-25 tonla yaxın tütün gəlir, yaşıl tütün yığılır. Həm də 3 ton yarım tütün çeşidlənib, quru tütün emal edilir, ambara daşınır. Bu il hava şəraiti ilə əlaqədar tütün istehsalı azalsa da, satışda çətinlik yoxdur. Məhsul öz keyfiyyətini itirmədən dərhal ixrac edilir. Ötən ildən Zaqatala'dan, Bolqarıstan, İtaliya və Macaristana da tütün göndərilir. Alıcıların artması isə həm əkin sxemində, həm də qurutma texnologiyasında yeniliklər edilməsi. Nəticədə tütünün keyfiyyətinin artması ilə əlaqəlidir. Məhsədə 110 qurutma kamerası var ki, bu kameraların hər birisi tutumu 4 ton yaşıl tütündür. Hazırda işçilər tərəfindən yaşıl tütün kameralara yerləşdirilir və bu kamerada 7 gün ərzində yaşıl tütün qurulacaq və 4 ton yaşıl tütündən ortalama 600-700 kilogram quru tütün əldə ediləcək. Tütünçülük əmək tutumu sahə olmaqla rayonun xeyli sakinini işlə təmin edir. Onlar həm plantasiyalarda, həm qəbul məntəqəsində, həm də emal müəssisəsində çalışırlar. 3 ildən çoxdur mən burada işləyirəm, xoşum gəlir işləyən də çox rahat. Rahat işdir, əziyyətli işdir. Burada gündə biz 3 ton yarım, 4 ton çeşid seçirik. O ki, qaldı tütünün alış qiymətinə fermerlər yanacağın bağlaşması ilə əlaqədar bu məsələyə də yenidən baxılmasını istəyirlər. Hazırda isə birinci növ yaşıl tütünün hər kiloqramı 35, ikinci növ isə 25 qəpik alınır. Nigar Davudova, Rəşidə Zülfüqarova, Vüqar Mirzəyev, ASTV Xəbər. Ölkəmizdə ilk dəfə Moruq Festivalı keçiriləcək. Festival sentyabrın 14-ü və 15-də Göygölün Köşkü kəndində təşkil olunacaq. İştirakçılara müxtəlif növ moruqlar, moruqlu içkilər və təamlar təqdim edəcək. Bu festivalın Göygöl rayonunda keçirilməsi isə heç də təsadüfi deyil. Moruq Göygölün simvollarından biridir. Bu rayon keyfiyyətli moruğu ilə tanınıb. Asan xidmət mərkəzlərinin fəaliyyət göstərmədiyi şəhər və rayonlarda ən müasir texnoloji avadanlıqlarla təchiz edilən xüsusi avtobuslarla sakinlərə səyyar xidmət göstərilir. Bu dəfə növbəti dayanacaq Xaçmaz olub. İndiyədək Xaçmaz rayonunda 18 dəfə səyyar xidmət avtobusu xidmət göstərib ki, ötən dövr ərzində bu vasitə ilə 67.731 vətəndaş müraciəti daxil olub. Burada xidmətin təşkili, eləcə də vətəndaşların müraciətləri üçün lazımi şərait yaradılıb. Sənədləşmə və digər məsələlərə görə müraciət edən bölgə sakinlərinə vaxt etkisi olmadan xidmət göstərilir. Xatırladaq ki, asan xidmət mərkəzlərinin olmadığı regionlardakı əhaliyə xidmətlərin çatdırılması üçün xüsusi təchiz edilən 10 avtobus vasitəsilə səyyar formada xidmət göstərilir. Xaçmaz rayonunun Hülövlü kəndindən gəlmişəm. Özümə və həyat yoldaşıma ümumi vətəndaş pasportu almaq istəyirdik. Çox sağ olsunlar, asan xidmətinin əməkdaşları qısa vaxtda vətəndaşları çox rahatlığına qabil edirlər və bütün arzu istəklərini yerinə yetirirlər.
Avtobuslar vasitəsilə reallaşdırılan səhər-asan xidmət çərçivəsində 67 mindən çox, qatar vasitəsilə reallaşdırılan səhər-asan xidmət çərçivəsində isə 11 mindən çox vətəndaş müraciəti qeyd olunub. 2013-cü ildən bugünə qədər həyata keçirilən səhər-asan xidmət çərçivəsində isə ümumilikdə 3 milyondan çox vətəndaş müraciəti qeyd alınıb ki, bunlardan 110 mindən çoxu 2024-cü ilin payına düşür. Çınar ömrü, çınar boylu, çınar kimi əzəmətli. Tez-tez işlətdiyimiz bənzətmələr də bunlar. Təbiətdə elə uzun boylu, uzun ömürlü, hündür və əzəmətli çınarlar hər zaman diqqət mərkəzində olub. Və ölkəmizdə elə bir şəhər var ki, ora gedənləri sözün əsl mənasında heyrətləndirir bu nəhəng ağaclar. Göyçaydan gedir söhbət. Təkcə narıyla deyil, çınarıyla da məşhur Göyçaydan. Vahid Fəxrinin reportajı var. Bura tam bir çınar cənnətidir. Göyçay şəhərində demək olar hər addımda belə nəhəng ağaclar qarşınıza çıxır. Hal-hazırda Göyçay ərazisində 200 ədək tarixi abidə kimi qorunub saxlanmış çınar ağacı var. Bunların yarısından çoxu şərq çınarıdır. Müəyyən hissəsi isə xan çınar adlanır. Minimal yaşı 100-ə çatmış ağaclar var. Ən çox yaşı olan 350-400 arasıdır. Şəhər ərazisində çınarların sayının belə çox olması əbəs yerə deyil. Deyirlər, bir vaxtlar buralar ucu-bucağı bilinməyən bataqlıq imiş. Ərazidə məskunlaşma başlamazdan əvvəl çınarlar əkilib. Yalnız bu ağacın kökləri dərinə gedərək bataqlığı quruda bilərdi. Qocaman çınarlar həm də çox tarixi hadisələrə şahidliyə edib. 1918-ci ildə Göyçayda ermənilər tərəfindən törədilən soyqırımı zamanı şəhər ərazisi top atəşinə tutulur. Alışıb yanıb, ancaq məhv olmayıb bu çınar. Erməni təcavüzkarlarının Bozdağdan atdıqları top mərmisi gördüyünüz bu çınarı sındırdı, amma məhv edə bilmədi. Biridir, pöhrələnib, dörd oldu. Erməni daşnaq üstün partiyasını, erməni daşnaqlarının üzərində qələbən rəmzi kimi o çınar əlbəttə ki, gələcək nəsillərə təbliğ olunsa, göstərilsə, məylə gəl ki, daha yaxşı olar. Və bizim hər birimiz, biz göçərlərin hər birimiz o çınar qədər, kötüyü qədər bu torpağa oturaqlıyıq, daha çox bağlıyıq. 1982-ci ildən tarixi abidələr siyahısında yer alan çınarları göyçaylılar göz bəbəyi kimi qoruyurlar. Onlara mütəmadi qulluq göstərilir. Tez zamanda qol budaq açdıqlarından insanlara vura biləcəkləri zərərin qarşısı da vaxtında alınır. Bunun üçün ağaclar tez-tez budanır. Vahid Fəxri, Rövşən Məmmədov, Günel Habilqızı, ASTV Xəbər. Sabah olan hava məlumatını nəzərinizə çatdırırıq sonda. Əksər rayonlarda sabah hava şəraitinin əsasən yağmursuz keçəcəyi gözlənilsə də, bəzi dağlıq və dağətəyi rayonlarda fasilələrlə yağış yağacağı, şimşək çaxacağı da ehtimal olunur. Ayrı-ayrı yerlərdə qısa müddətli leysan xarakterli olacağı, dolu düşəcəyi də gözlənilir. Gecə və səhər bəzi yerlərdə zəif duman olacaq. Mülayim şərq küləyi ayrı-ayrı yerlərdə ara bir güclənəcək. Havanın temperaturu gecə 18-23, gündüz 30-34. Dağlarda gecə 9-14, gündüz isə 14-18 dərəcə isti olacaq. Bugünə təqdim edəcəklərimiz bu qədər idi. Sağ olun, salamat qalın.